mən namizədəm də, Məhməd Bayram. Bir dənə zəhmət olmasa siz də özünüzdən. Sizin bu mənimlə nə işiniz var bu günləri? Mən müşahidəçiyəm. Sizin göstərin məsələ özü təqdim edin. Müşahidəçi məsələsi. Hamısını yoxlamışım. Sizin müdahilə gətirmə var. Hamısı siləsindədir. Yaxşı. Atfamil özü necə olur? Müşahidəçiyəm. Bəs özü göstərin. Hələ mən də birisi çəkəm. Siz kimsiniz? Mən namizədəm. Siz kimsiniz məktəbdən? Siz seçkini niyə saxtalaşdırırsınız? Siz seçkini niyə saxtalaşdırırsınız? Seçkini niyə saxtalaşdırırsınız? Niyə burada iştirak edirsiniz? Mən sübut edirəm, siz burada olmaq hüququz yoxdur. Məktəbdə olmaq hüququz yoxdur. Məktəbdə olmaq hüququz yoxdur. Nədən istəyirsiniz? Saxtakarlıq nədədir? Niyə qaçırsınız? Niyə qaçırsınız? Niyə qaçırsınız? Sizin yeriniz oradır. Sizin yeriniz oradır. Sizin yeriniz oradır. Gedin. Ayrı olsun size. Sizin yeriniz oradır. Gedin oturun orada. Tabii.